Prezident İlham Əliyev pambıqçılıq mövsümünün yekunları və 2020-ci ildə görüləcək tədbirlərlə bağlı müşavirə keçirib. Müşavirədə qeyd edib ki, bu ilki məhsuldarlıq yüksək həddə olub, lakin Ucar, Hacıqabul və Ağsu rayonları üçün bu ilki məhsuldarlığın statistik rəqəmləri olduqca aşağıdır. Ucar 19.3, Hacıqabul 14.4 sentner, Ağsu 9.9 sentner. Hacıqabul və Ağsu rayonlarının icra başçıları dəyişdirildi. Yeni icra başçıları təyin edildi. Onlar bu işləri geniş təhlil etməlidirlər və sonra məlumat verməlidirlər. Nə üçün bu məhsuldarlıq çox aşağı səviyyədədir? Prezident Ucar rayon icra başçısını gündəliyindəki aşağı qiymətlərə görə danlayan və bu gün niyə iki almısan deyən valideyn kimi bu ilki aşağı məhsuldarlıq rəqəmləri ilə bağlı açıqlama istəyib. O, qarşısında gözü kölgəli və xəcalətli dayanan və tutarlı arqument gətirmək üçün mübarizə aparan icra başçısının sözünü kəsib və nəticələrin dözülməz olduğunu deyib. Ucar rayon icra başçısı isə məlumat versin, hal-hazırda nə üçün məhsuldarlıq aşağı səviyyədədir? Prezident, pambıqçı rayonunda siz qeydiyyatınız üçün yaddan çıxmış. İndi yeni pambıqçı rayonu yetişdirilib, həmin sahələrin seçimi aparıldı. Pivot layihələr Ucar rayonunda tətbiq olunmuşdur və növbəti illərdə daha yüksək məhsuldarlıq edilir. Yox, növbəti illərdə əlbəttə daha yüksək məhsuldarlıq olacağından bunu soruşmuram. Mən soruşam, bu il nəyə görə məhsuldarlıq aşağı səviyyədə olub? Bu barədə məlumat verin. Bütün agrotexniki tədbirlər göstərildi. Ucar torpağının xüsusiyyəti bir qədər çətinlik yaratdığı üçün məhsuldarlıq tam pilot sahələrdə bu yeni texnologiyanın daha yüksək məhsuldarlıq götürdü və Prezident eynən qonşu uşaqları dərslərindən 5 alır, sənsə oxumursan deyən valideynlər kimi davam edərək, qonşu rayonlardakı məhsuldarlıq kəmiyyətinin yüksək olduğunu və Ucar rayonunda da məhsuldarlıq nəticələrini yüksəltməyi icra başçısına bildirib. Buna fikir verin, bu dözülməz bir rəqəmdir, əyləşin. Ödə qonşu rayonlarda məhsuldarlıq yüksəkdir. Məsəl üçün, Yevlax rayonunda 26.4 sentner və digər qonşu rayonlarda məhsuldarlıq daha yüksəkdir.